Cəbhədə erməni təxribatı davam edib. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində həftə ərzində atəşkəs rejimini pozub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə düşmən cavab atəşi ilə susdurulub, itki olmayıb. Azərbaycanda metro və marşrut avtobuslarında gediş haqqı tarifləri artırılıb. Ötən həftə Tarif Şurasının növbəti iclası keçirilib, Tarif Şurasının iclasında müraciətlərə baxılıb və metro nəqliyyatında sərnişin daşıma xidmətinin tarifi bir gediş üçün 30 qəpik Bakı şəhərində, eləcə də digər şəhər və rayonlarda sərnişin daşıma xidməti tarifinin yuxarı həddi müntəzəm şəhər daxili avtobus marşrutları üzrə bir gediş üçün 30 qəpik, şəhər ətrafı və qəsəbələr arası avtobus marşrutları üzrə məsafədən asılı olaraq bir gediş üçün 30-90 qəpik, müntəzəm şəhərlər arası avtobus marşrutları üzrə 1 kilometr üçün 2,4 qəpik təsdiq edilib. Yola saldığımız həftə Əli Həsənovun nəvəsi Nail Allahverdiyev azadlığa buraxılıb. Nail Allahverdiyevin vəkili Muxtar Mustafayevin verdiyi məlumata görə onun müdafiə etdiyi şəxs qalan cəzasını məhkəmənin qərarı ilə məntəqə tipli islah müəssisəsində keçirəcək. Qeyd edək ki, Nail Allahverdiyev 6 il müddətini azadlıqdan məhrum edilmişdi. O, cəmi 1 il həbsxanada cəza çəkdikdən sonra azadlığa buraxılıb. Azərbaycanda mobil cihazların qeydiyyatı ilə bağlı yeni rüsumlar tətbiq edilib. İslamın səsi xəbər verir ki, mobil cihazların qeydiyyatı alınmasına görə 2018-ci il üçün dövlət rüsumunun məbləğlərinin təsdiq edilməsi barədə qərar qəbul olunub. Qərara görə foto, video çəkiliş və internetə çıxış funksiyaları olmayan mobil cihazların qeydiyyatı alınmasına görə 20 manat dövlət rüsumu ödənilir və mobil cihazın bazar qiyməti 100 ABŞ dollarından çox olmadıqda tətbiq olunur. Bazar qiyməti 100 ABŞ dollarına qədər olduqda 30 manat, bazar qiyməti 701 ABŞ dollarından 1000 ABŞ dollarına qədər olduqda 100 manat, bazar qiyməti 1001 ABŞ dollarından yuxarı olduqda 150 manat rüsum ödənilir. Qeyd edək ki, indiyə də bazar qiymətindən asılı olmayaraq, mobil cihazların qeydiyyata alınmasına görə 5 manat dövlət rüsumu ödənilirdi. Yola saldığımız həftə APA İnformasiya Agentliyinin fəaliyyəti bloklanıb. Qaradağ rayon Lökbatan qəsəbəsində Qarabağ və Böyük Vətən müharibəsi veteranlarına, həmçinin Çırnıbıl ailələrinə və şəhid ailələrinə mənzillərin hasarlarının təqdim edilməsi mərasimindən hazırlanan reportajda APA Agentliyi Prezident İlham Əliyevin Ermənistan-Azərbaycan münasibətləri haqqında sözlərini təhrif edib. Dövlət başçısı Ermənistana çöktürəcək ifadəsini işlətməsə də, APA Agentliyində Prezidentin sözləri məhz bu cür yayımlanıb. Bu hadisədən sonra APA İnformasiya Agentliyinin rəsmi saytı, eləcə də Media Holdingə daxil olan digər mətbu orqanların fəaliyyəti bloklanıb. APA Holdingin rəhbəri Vüsalə Mahirqızı avqustun 1-dən şirkətə daxil olan saytların bloklanmasına münasibət bildirib. Vüsalə Mahirqızı hazırda saytların fəaliyyətinin şirkətin özü tərəfindən dayandırıldığını qeyd edib. Stat. Müəyyən problemlər yarandığına görə APA Holdingə daxil olan saytların fəaliyyəti şirkətin özü tərəfindən dayandırılıb. Araşdırma aparılır, nəticəsi barədə əlavə məlumat veriləcək. Statın sonu. Akif Covdarov Ali Məhkəməyə müraciət edib. Ləğv olunan Milli Təhlükəsizliyi Nazirliyinin Energetika və Nəqliyyat sahələrində Təhlükəsizliyi Baş İdarəsinin həbsdə olan sabiq rəisi General-mayor Akif Covdarov və digərlərinin barəsində olan hökmdən kassasiya şikayəti verilib. İslamın səsinin xəbərinə görə şikayətə hakim İnqilab Nəsirovun sədrliyi ilə baxılacaq. Məhkəmənin vaxtı yaxın günlərdə məlum olacaq. Qeyd edək ki, Bakı Apellyasiya Məhkəməsi təqsirləndirilən şəxslərin şikayətini təmin etməyib. Şikayətdə bəraət istənilirdi. Bakı Hərbi Məhkəməsinin ötən il oktyabrın 30-da çıxardığı hökmə əsasən Akif Covdarov 12 il müddətini azadlıqdan məhrum edilib. Məhkəmə Akif Covdarovun general rütbəsinin alınması ilə bağlı ölkə prezidentinə təqdimat göndərilməsi barədə də xüsusi qərar çıxarıb. Bu il Azərbaycana gələn əcnəbilərin sayı 10%-dən çox artıb. 2018-ci ilin yanvar-iyun ayları ərzində Azərbaycana dünyanın 189 ölkəsindən 1325.000 və ya ötən ilin müvafiq dövrü ilə müqayisədə 10,2% çox əcnəbi vətəndaşlığı olmayan şəxs gəlib. İslamın səsi xəbər verir ki, bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalının 2018-ci il iyul sayında deyilir. 2018-ci ilin yanvar-iyul ayları ərzində Azərbaycana gələn xarici vətəndaşların bank kartları vasitəsilə apardıqları əməliyyatların dəyəri
620,4 milyon manat təşkil edib. Yəni 2017-ci ilin müvafiq dövrü ilə müqayisədə 2018-ci il yanvar-iyul ayları ərzində Azərbaycana gələn xarici vətəndaşların bank kartları vasitəsilə apardıqları əməliyyatların dəyəri 113 milyon AZN və ya 22,3% artıb. 2018-ci ilin iyun ayında isə ölkəmizə gələn xarici vətəndaşların bank kartları vasitəsilə apardıqları əməliyyatlar 106,7 milyon manat təşkil edib və ötən ilin iyun ayı ilə müqayisədə 27,3% artıb. Ötən həftə dünyanın mənzərəsi də bir-birindən maraqlı xəbərlərlə yadda qalıb. Belə ki, Trump Ruhani ilə heç bir şərt olunmadan görüşə hazır olduğunu bildirib. İslamın səsi xəbər verir ki, İtaliya baş naziri Giuseppe Conte ilə Ağ Evdə baş tutan görüşdən sonra ortaq mətbuat konfransı keçirilib. Mətbuat konfransında Trump, əgər görüşmək istəsələr, istədikləri zaman görüşəcəyi ifadələrini işlədib. İran prezidentinin baş müşavirlərindən Həmid Abi Talibi isə Twitterdə paylaşdığı açıqlamada belə deyib. Stat. İran xalqının hüquqlarına hörmət etmək, düşmənliyə son vermək və nüvə anlaşmasına geri dönmək İran və Amerika arasındakı yoxuşlu yolu düzəldə bilər. Statın sonu. 200-ə yaxın IŞİD üzvü Suriya ordusuna əsir düşüb. Suriya ordusu Dera və Qunaytara əyalətində əməliyyatı sona çatdırıb. Bölgə tamamilə ordunun nəzarətinə keçib. Bu zaman 200 IŞİD üzvü əsir götürülüb. Suriya mətbuatı Dera əyalətinin qərbində orduya əsir düşən 200 IŞİD üzvünün görüntülərini təqdim edib. Qeyd edək ki, bu terrorçular IŞİD-ə tabi olan Xalid bin Vəlid adlı birləşmənin əsas komandirləri və üzvləridirlər. Onlar Dera və Qunaytara əyalətinin kəsişməsində Hod əl-Yərmuq bölgəsində sıxışdırılaraq mühasirəyə salınıblar. Yola saldığımız həftə Meksikada dəhşətli təyyarə qəzası baş verib. İslamın səsi RT-yə istinadla xəbər verir ki, qəza ölkənin Dorongo şəhərində yerləşən General Guadalupe Victoria beynəlxalq hava limanının ətrafında baş verib. 2431 nömrəli uçuş həyətə keçirən sərnişin təyyarəsi havaya qalxdıqdan sonra qəzaya uğrayıb. Məlumata görə, xoşbəxtlikdən 101 sərnişin və ekibaj heyətinin hamısı sağ qalıb. Qəza zamanı 37 nəfər müxtəlif dərəcəli bədən xəsarəti alıb. İran milli valyutanın kəskin ucuzlaşması ilə bağlı yeni planını açıqlayıb. Stat. Ümidvarıq ki, həftənin sonuna qədər Mərkəzi Bankın yeni sədri və Prezident Administrasiyasının iqtisadi komandası ölkənin iqtisadi vəziyyətinin yaxşılaşdırılması istiqamətində yeni iqtisadi siyasət və paketini açıqlayacaq. Statın sonu. İslamın səsi Fars News-a istinadla xəbər verir ki, bu barədə açıqlamanı İranın vitse-prezidenti İshaq Cahangiri verib. İraqın birinci vitse-prezidenti Kirmənşah səfəri çərçivəsində vurğulayıb ki, həftə ərzində hökumət valyuta bazarında gərginliyin aradan qaldırılması üçün təklif paketini irəli sürəcək. Qeyd edək ki, İranın milli valyutası son həftədə kəskin şəkildə ucuzlaşıb və 1 dollar 10 min tüməni keçib. Səudiyyənin Yəməni bombalaması nəticəsində ölənlərin sayı 55-i keçib. Səudiyyə Ərəbistanı və koalisiyasının təyyarələri Yəmənin sahil Əl-Hudeyda şəhərinin balıq bazarını və eləcə də bir xəstəxananı şiddətli hava zərbələri ilə hədəf alıb. İslamın səsi Əl-Məsirə telekanalına istinadla xəbər verir ki, Əl-Hudeyda əyalətinin səhiyyə mənbələri bu hava zərbələrində minimum 55 nəfərin həlak olduğunu bildirib. Onlardan 18-i qadın və uşaqlardır. Daha 80 nəfər müxtəlif dərəcəli bədən xəsarət alıb. Məlumata görə, ilk növbədə balıq bazarı hədəfə alınıb, yaralıların xəstəxanaya daşındığı zaman Əs-Səurə adlı xəstəxana da bombalanıb. Səudiyyə və koalisiyası Yəmənlilərin 70%-ni qida və humanitar yardımla təmin edən Əl-Hudeydə şəhərindəki dəhlizi zəbt etmək niyyətindədir. Dünya Qida Təşkilatı isə verdiyi hesabatda bildirir ki, 18 milyon Yəmənli qida təminatı baxımından təhlükədədir. Onlardan 8 milyonu isə günlük qidasını təmin etməkdə çətinlik çəkir.